Salam uşaqlar, 2020-ci il 1-ci qrup sınaq imtahanı suallarının izahına baxaq. Deməli, hansı halda duru sulfat turşusu götürmüşdür? Bilirik ki, metallar duru sulfat turşusuna reaksiya daxil olduqda duz üzərinə gəlsin, hidrogen ayrılır. Pozitiv metallar bu reaksiyaya daxil olmur. Hidrogen alınırsa, deməli, duru sulfat turşusu götürülür. Sualın düzgün cavabı 1 eləyəcək, B variantı. SO2-dir, H2S kükürdür. Qatı sulfatla olduqda reduksiya məhsulu kimə əmələ gəlir? Davam edək ikinci sual. Monoksidaşma reduksiyaya aid bir sualdır. Mis 2 oksidin üzərinə gəlir ammonium xlorid. Alınır mis, üzərinə gəlsin mis xlor 2, üzərinə gəlsin N2, üzərinə gəlsin su. Baxırıq yoldaşlar, mis müsbət 2-dən mis gəlib 0-a, azot mənfi 3-dən azot gəlib 0-a. Yazıram, mis müsbət 2-dən mis gəldi 0-a. Neynədir? 2 elektron qəbul elədi. Azot mənfi 3-dən azot gəlib 0-a, amma ikisi var. Deməli, minus 6 elektron yazırıq. Bura 2, bura 1, 6, bura 6, bura 1, 2, bura 1, 3, bura 1. Misə 3 yazırıq, azota 1 yazırıq, yəni dəymirik. Mis sağda oldu 4. Deməli, bura 1, 4 yazıram. Oksigen oldu 4. Deməli, bura 1, 4 yazıram. Sonra, gəl lap hidrogenə baxaq. Yox, azota baxaq. Azot 2-dir, bura 1. 2 yazdım, hidrogen oldu 8. Deməli, bura 1, 4 yazacağım. Deməli, düzdür. Xlor 2, xlor 2. Düzəldi. Deyir ki, reaksiyasında tənliyində misin və mis 2 xloridin əmsallar cəmini. Misin və mis 2 xloridin əmsallar cəmi eləyəcək 4. Sualın düzgün cavabı 62-də eləyəcək D variantı. Hansı maddə nə xlorid turşusu, nə də xlorla reaksiya daxil olur? Burada olmur, səhv yazıblar, olur yazmalıydılar. Çünki, nəysə, Azərbaycan dili qaydasını bura qarışdırmayaq. Deməli, yoldaşlar, dəmir hər ikisi ilə reaksiya daxil olur. Mis 2 oksid H-xlorla reaksiya daxil olur, yəni xlorid turşusu ilə. Ammoniak xlorid turşusuna reaksiya daxil olur, çünki əsası xassəlidir. Mis xlorla reaksiya daxil olur, amma xlorid turşusuna reaksiya daxil olmur. Silisium O2, yəni silisium 4 oksid heç birinə reaksiya daxil olmur. Sualın düzgün cavabı eləyəcək D variantı. Gələk 64-cü suala. Hansı maddənin qatılığını artırsaq tarazlıq sağa? Yoldaşlar, sağ bu istiqamətdədir. Deməli, başlanğıc maddələrdən birinin hər hansı birinin qatılığını artırsaq tarazlıq məhsula doğru yönəlir. Ona görə SO2 və oksigen biri 1-dir, biri 2. Sualın düzgün cavabı 64-də eləyəcək B variantı. Bu qədər suyun elektrolizə neçə litr qaz qarşılığı alınır? Yoldaşlar, suyun özünün elektrolizini yazırıq. H2 üzərinə gəlsin O2, bura 1, 2, bura 1, 2. Reaksiyanın özünə görə 2 vurulsun 18-ə 3 mol, 3 vurulsun 22,4-ə 45-ə də yazacağıq bir x litr. Buradan x-i hesablayacaqsınız. Deməli, nə qədər eləyir? Bir dənə baxaq. 45-i vur 3-ə vur 22,4-ə böl 36, 84. Sualın düzgün cavabı eləyəcək 65-də Y variantı. Davam eləyək, deməli, 66-cı sualdan. Hansı əsaslar duzların qələvlərlə qarşılıqlı təsirindən alınır? Hansı əsaslar duzların qələvlərlə qarşılıqlı təsirindən alınır? Söhbət, belə deyək, yəni duz belə deyək də, qələvlər qələvi ilə reaksiyasından alınmır. Aydındır ki, burada 1 ilə 3 olacaq, uşaqlar. Niyə? Yəni, çöküntülər. Bax, məsələn, yazıram dəmir, xlor 2, duzdur. Bunun üzərinə qələvi, natrium hidroksid gəldikdə, duzla əsas o vaxt reaksiyaya girər ki, hər iki suda həll olan olsun, nəticədə çöküntü alsın. Hər iki suda həll olur, nəticədə fikir verək, dəmir 2 hidroksid çöküntüsü alınır. Biri 1-dir. O cümlədən olsun, məsələn, mis xlor 2. Bunun üzərinə kalium hidroksid qələvsi gəlsən, duzla əsas hər ikisi o vaxt reaksiyaya daxil olar ki, nəticədə çöküntü və ya qaz alınsın. Burada alınacaq mis 2 hidroksid çöküntüsü, üzərinə gəlsin kalium xlor. Sualın düzgün cavabı 1 ilə 3 A variantı. Gəlirik 67-ci sualla. Deməli, qaz qarışıqları verilib. Hansı qarışıqda oksigenin kütlə payı artırda qarışığın orta molyar kütləsi azalar. Gəlin baxaq. Yerinə də qoya bilərik yoldaşlar. Bax, birinci qaz qarışığı, tutaq ki, hər biri 1 mol 1 moldur. Məsələn, 1 mol azot və 1 mol oksigen ibarət olan qaz qarışığı birincini hesablayaq. 28 üzərinə gəlsin 32 bölünsün 2. Nə qədər edir yoldaşlar? Deməli, 28-in üzərinə 32, 11 yadda, 60, 2-yə də bölsək 30. Tutaq ki, orta molyar kütləsi qaz qarışığının 30-dur.
Deyir ki, oksigenin kütlə payını artır. Bunun şifahi yolu da var. Amma belə birini yazım. İndi gəlin bir dənə baxaq. Hardakı oksigenin kütləsi çoxdur, onu artırsaq, orta molekyul kütlə daha da artacaq. Hardakı oksigenin kütləsi azdır, onu artırsam, belə deyim, azalacaq. İndi gəl bir dənə baxın, belə şifahi dedim, amma başa düşməyə bilərsiniz. İndi tutaq ki, oksigeni artırdım, mən bura oksigeni 2 mol yazdım. 2 mol yazsam, 28 üzərinə gəlsin 64 bölünsün. Oksigen 2 moldusa bölünsün 3. Nə qədər eləyəcək? 28-in üzərinə 64, 28 üzərinə gəlsin 64 bölünsün 3. Təqribən 49% eləyir. Bir dənə fikir verək, orta molekyul kütlə artdı. Amma bizə deyir orta molekyul kütlə azalsın. Deməli 1 ola bilməz, 1 ola bilməz. Gəl ikinciyə baxaq. İkincidə N2 onun kütləsi 28, 28-in üzərinə 16 nə qədər eləyir uşaqlar? Tutaq ki 1 mol götürsək. 28-in üzərinə 16 44. 44 üzərinə gəlsin 1 mol oksigen 32 bölünsün 2. O da bərabərdir. Deməli 44-ün üzərinə 32 76, 76-nı 2-yə bölsək 38. Tutaq ki orta molekyul kütlə 38. İndi oksigeni artırım 2 mol götürün. 44 üzərinə gəlsin 64 bölünsün 3. İndi gəl baxaq. 44 üzərinə gəlsin 64 bölünsün 3. Yoldaşlar, orta molekyul kütlə eləyəcək 36. Bir dənə fikir ver. Orta molekyul kütlə azaldı. Deməli, biri 2-dir. Ona görə bunu da götürə bilməliyik. Çünki biri mütləq 2 olmalıdır. İndi üçüncü varianta baxaq. CO. CO nə qədərdir yoldaşlar? O, deməli, 28 üzərinə, elə CO da buradakı kimidir da, birincidəki kimidir. Üzərinə gəlsin 32 bölünsün 2, eləyəcək 30. Oksigeni artırsaq, CO üzərinə gəlsin 64 bölünsün 3, elədi 49. Fikir ver, orta molekyul kütlə artdı. Deməli, 3 ola bilməz, yalnız 2 sualın düzgün cavabı elədi A variantı. Və yaxud da uşaqlar, bir dənə fikir verək. Bayaq nə dedim? Fikir ver, oksigen burada 32-dir, 28-dir. Oksigen burada çoxdur. Oksigen burada 64-dür, burada 28, yox, bura yox, ikinciyə baxaq. Oksigen burada 32-dir, burada 44, burada azdır. Oksigen burada 32-dir, burada 28, oksigen burada çoxdur. Fikir verək, oksigen haradakı çoxdur. Oksigen miqdarını artırsaq, orta molekyul kütlə də artdı. Fikir ver, çox idi, miqdarını artırdıq, orta molekyul kütlə də artdı. Amma oksigen miqdarı az idi, miqdarını artırdıq, əksinə, orta molekyul kütlə azaldı. Sadə riyazi prinsiplə də bu sualı yaza bilərdiniz. Davam eləyək 68-ci sualdan görə bizə nə verib? Bu da maraqlı bir sualdır. Amonium nitritin parçalanmasından alınır. Bilirik ki, N2 üzərinə gəlsin su. Deyək ki, birinci reaksiya baş verir. Birinci reaksiya, yəni xlorla nə reaksiya daxil olunur? Su xlorla reaksiya daxil olur. Deməli, X N2-dir, onda Y-də qalır su. Deyir, ikinci reaksiyanın hansı maddə alınar? Kalsium aktiv metalda, aktiv metala su ilə qələvi üzərinə gəlsin hidrogen verir. Sualın düzgün cavabı 68-də eləcək C variantı. Reaksiyalar oxumaq lazımdır. Reaksiya bilməyən tələbə qəbul imtahanına getməsin. Gedib heç nə yazası deyil. Yəni belə. Davam eləyək bundan, bu sualla. Birləşmədə hidrogen kütlə payını hesablayın. Yoldaşlar, hidrogen 4N-dir. 4N bölünsün. Karbon 12, 12-nin üzərinə gəlsin 4N. 16N, oksigen 16N-dir, 32N vurulsun 100 ilə hesablaya bilərik. Burada N-nə gedir, burada 1, burada 8, 2-yə 50, 2-yə deməli 4, 12,5 eləyəcək də, 12,5. Sualın düzgün cavabı 69-da eləyir C variantı. 70-ci sual. Hansı metallar mis 2 nitrat məhlulundan misi çıxarır? Biz birinci aydındır ki, biz buradan aktiv metallar çıxacağıq. Bir də misdən daha zəif olanlar. Yəni misdən sonra gələnlər nədir? Civə, argentium, platin, arium. Bunlar misi heç vaxt sıxışdırıb çıxarda bilməz. O cümlədən aktiv metallar. Bu variant getdi. Argentium getdi, arium getdi, natrium getdi. Bir dənə qalır 70-də. Cavab D variantı. Metalların aktivlik sırasını əzbərin. Litium, kalium, kalsium, natrium, maqnezium, alüminium, mangan, sink, xrom, dəmir, kobalt, nikel, qalay, qurşun, hidrogen, mis, civə, argentium, platin, arium. Bu sıralamanı mütləq əzbərin. Dəm qazında oksigen oksidaşma dərəcəsi və valentiliyi. Yoldaşlar, dəm qazında oksigen -2, bu müsbət 2 və valentiliyi 3-dür. Deməli, hansı cavab edir? D variantı. Sualın düzgün cavabı əzbərin. CnH2 formulu ya alkendir, ya sikloalkan. Variantlardan birində də alken verilib 72 C variantı. Gör necə rahat bir suallardır. Hansı duzların termiki parçalaması? Yoldaşlar, sizə parçalama reaksiyalarının PDF-ni atmışam. Mütləq o PDF-i bilin, mütləq. Hansı duzların termiki parçalanması? Kalium aktiv metalda, aktiv metal verəcək kalium NO2 üzərinə gəlsin oksigen. İkincidə
Ammonium dixromat, ammonium dixromatın parçalanmasından ammoniak, üzərinə gəlsin karbon qazı, üzərinə gəlsin su. Üçüncüdə gümüş alınacaq, gümüş NO2, üzərinə gəlsin O2. Dördüncüdə isə mis istisnaidir, mis oksid, 2 oksid, üzərinə gəlsin NO2, üzərinə gəlsin O2. Yoldaşlar, qonur rəngi qaz NO2 qazıdır. Deməli, 3-4-də NO2 qazı əmələ gəlir. 3-4-ü çıxırıq, cavab 1-2. Sualın düzgün cavabı 73-də eləyəcək A variantı. Reaksiyanı bilməyən qəbul imtahanına getməsin. Gəlir 74-cü sualdan. Doymuş bir atomlu ikili spirt molekulda hidrogen atomlarına sahib. Doymuş bir atomlu ikili spirt molekulda hidrogen atomlarına sahib. Yoldaşlar, bir atomlu spirtlərin ümumi formulu CnH2n topla 1 OH-dir. Fikir verir, hidrogen atomu 10-dur. Bax, elə bil hidrogen atomlarının sayı nəyə bərabərdir? 2n topla 1, burada da 1 var. Topla 1 bərabərdir 10-a. 2n bərabərdir 10-dan 2 çıxır 8-ə, n bərabər 4-dür. Deməli, bu spirtdə ümumi 4 karbon atom var. Birinci spirtimiz doymuş bir atomlu ikili spirt. İkili spirt deyirsə, karbonun karbona, yəni OH-ın birləşdiyi karbonun hər hansı bir karbona birləşən 2 qolu olmalıdır. Bax, bu olur ikili spirt. O birisi isə üçlü spirt deyirsə, OH-ın birləşdiyi karbonun hər hansı bir karbona birləşən 3 qolu olmalıdır. Burada bir CH3. İndi yoldaşlar, 160 dərəcə Celsius temperaturda qatı sulfat turşunun təsirində dehidratlaşma məhsulu. Yoldaşlar, biz bilirik ki, spirtlərə T kiçik 180-dən kiçik temperaturda təsir göstərdikdə deməli yoruldum. Nə alınır? Yəni, onları bilmək lazımdır. Deməli, nə deyək? X və Y üçün doğru deyil. Aha, yoldaşlar, T kiçik 180-dir da, yəni bu 160 nədir? 180-dən kiçik temperaturda. Deməli, uşaqlar, burada alınacaq nə? Alken. Və OH buradan qopur, burada 2 qat rabitə bura düşür. Olacaq burada CH3, CH2 qat rabitə CH, CH3 alınır nə? Buten-2. Burada isə fərqi yoxdur ya, buraya bura düşəcək, olacaq C, deməli, olsun CH, 2 qat rabitə C, CH3, CH3. Bu da olacaq 2 metil propen. İndi baxaq yoldaşlar, bunlar bir-birindən izomerdir, bəli, çünki hər birinin ümumi formulu C4H8-ə bərabərdir. Bu X maddəsidir, bu Y maddəsi. İzomerdir, doğrudur, hər ikisi alkendir, doğrudur. Çünki spirtdə 180-dən kiçik temperaturda dehidratlaşanda, deməli, 180-dən kiçik temperatur. Bu alkendir, bəli, 180-dən kiçik 140-dan da böyükdür da, yəni 160 dərəcə, 140-dan böyük 180-dən kiçikdir, bəli. Burada alken alınacaq yoldaşlar. 140-dan böyük, əksinə yaza bilək, 140-dan böyükdürsə alkendir, 140-dan kiçik olsa orada deməli efir, sadə efir alınacaq. Bunu 140-dan böyük də yaza bilərik, 140-dan böyük də yaza bilərik, hər iki halda. Sualın düzgün cavabı bizə yanlışı soruşur, 2 ilə 3 olacaq, 74-də cavab eləyir D variantı. Hansı maddə suda həll olunur? Yoldaşlar, çöküntülər cədvəlini əzbərləmək lazımdır. Mən sizə bütün qaydalar demişəm. Barium sulfat suda həll olunur. Natrium, kalium bütün birləşmələr suda həll olur. Kalsium hidroksidə qələvidir, yenə suda həll olur. Sonra 76-cı sual. Karbonun kütlə payı 80% olan alkanın 0,2 molunun kütləsi. Yoldaşlar, alkanların ümumi formulu CnH2n topla 2-dir. Deyir, karbonun kütlə payı 80%. Yəni 12N'im 80%-dirsə, 2n topla 2 neçə eləyəcək? 20%. Elə, buradan bunlar gedər, burada 1, burada qalar 4. 8n üzərinə gəlsin 8 bərabərdir 12-nə. 4n bərabərdir 8-ə, n də bərabərdir 2. Deməli, alkanım C2H6 imiş. 1 molunun kütləsi bu yazıq nə qədərdir? 12-ni 2-yə vurdun 24. 1 molunun kütləsi deməli 30-dur. Onda 0,2 moluna da yazıram x. X bərabərdir 6. Sualın düzgün cavabı 76-da eləyəcək B variantı. Birdən baxım, ekran kaydı gedirmi? Bəli, ekran kaydı gedir. Gələk 77-ci sualdan. Maddələr silisium üzərinə gəlinsin. Reaksiya sərf olunan kükürt S alınır silisium S2
Sonra deməli bura bir 2 yazacağıq. Silisium üzərinə gəlsin O2. Alınır silisium O2. Silisium yox uşaqlar, kükürdür. Oksigen üzərinə gəlsin kükürd. Alınır SO2. Hidrogen üzərinə gəlsin kükürd. Alınır H2S. Eləmi? İndi hər birinin kütləsi N-dir. Yoldaşlar, bax, kütləsi deyir A olanda, silisium kütləsi A olanda, sərf onun kükürdə N1-dir. Silisium öz kütləsinə qədərdir yoldaşlar, özü verib 28-ə də 2 moldur. Buradan tapırıq ki, N1 bərabərdir 2A bölü 28. Sonra 2A bölü 28. Sonra gəl oksigenə baxaq. Yəni A'ya N2-dirsə, 32-yə 1-dir. Buradan N2 bərabərdir A bölünsün 32. O birisində A'ya yenə N3-dürsə, bunun kütləsi 2 qramdır. 2-yə də 1 moldur. O birisində N3 bərabərdir A bölünsün 2. Yoldaşlar, müqayisə etmək üçün sürətləri bərabərləşdirək. 2-yə vuraq 64, 2-yə vuraq 4. Deməli, məxrəcdən kiçik olan N3 böyüdür N1-dən, o da böyüdür N2-dən. Sualın düzgün cavabı 77 eləyəcək Y variantı. Danışdığımız hər bir şeylər yenidən təkrar edirik. Görürsünüz, hər paştuşda eyni suallar düşür. Maddə molekulunda hidrogen atomlarının sayı sadəcə N-in yerinə 8 yazırsan, CNH 2 dəfə 16, 10. Sualın düzgün cavabı 78-də eləyir C variantı. Baxaq yoldaşlar. İndi PCO5-in su ilə reaksiyasında aydındır ki, alına bilər temperaturdan asılı olaraq HPO3, H4, PCO7, H3PO4. İndi bir dənə fikir verir əmsallaşma. Aydındır ki, bu H3PO4-dür. Niyə yoldaşlar? H3PO4-dür ki, bunun əmsalını 2 verib. İndi gəl bir dənə baxaq. Fosfor 2, fosfor 2. Oksigen 5, 8. Deməli, yox. Oksigen 8, oksigen 6 olur axı onda burada. Bir dənə baxaq. Görək, nəyisə düz getmirmi? P2O5-in P2O5 hətta 8 uşaqlar. Deməli 3 mol su ilə reaksiyasından alınır H3PO4. Bəli. Bura 2 bəli düzəldi. Mən nə səhv yazmışdım orada? H3PO4. Fosfor 2, fosfor 2, hidrogen 6, hidrogen 6, oksigen 8, oksigen 8. Ortofosfat turşusudur, 3 əsaslı turşudur. Suda həll olunur. Ortofosfat turşusu suda həll olunur. Suda nisbətən həll olur. Çünki ortofosfat turşusu yoldaşlar dissosiasiya edən turşudur. 2 əsaslı turşudur, 3 əsaslı turşudur. Turş duz əmələ gətirmir, səhvdir, 3 əsaslı da əmələ gətirir. Metafosfat səhvdir, ortofosfatdır. Cavab 79 eləyəcək Y variantı. 80-ci suallara baxaq. Uşaqlar reaksiyalar əzbərləmək lazımdır. Birinci reaksiyadan alınır mis üzərinə gəlsin N2 üzərinə gəlsin su. İkinci reaksiyada yoldaşlar ammoniakın laboratoriyada alınma üsuludur. Alınır natri xlor üzərinə gəlsin ammoniak üzərinə gəlsin su. Reaksiya məhsullarına aid deyil. Reaksiyadan ammoniak alınır, reaksiyadan azot alınır. 1-i çıx, 4-ü çıx, 1-i çıx. Sonra reaksiyadan su alınır, 3-ü də çıx. Cavab bir dənə qalır 80-də Y variantı. Reaksiyalar əzbərləyin, reaksiyalar. Sonra bu elektroliz hər il eyni tip şeylər düşür. Siz də gəlib birinci imtahanda səhv yazıb mənə əsəbləşdirirsiniz. Natrium sulfat yazıram. Natrium sulfat artıq şifahi bilməlisiniz ki, bunun suda məhum elektroliz zamanı yalnız su elektroliz edilir yoldaşlar. Çünki katoda gedir natriumla hidrogen, katodda alındı hidrogen, katodda. Anoda gedir SO4 oksigen, anodda alındı oksigen, məhulda isə qalır duzun özü, natrium 2 SO4. Mütləq əmsallaşdırma, bura 1-2 düşür, bura 1-2 düşür. Deyir, bu qədər qaz alınır. Harada? Katodda. 44,8 litr qaz alınan zaman neçə qram su parçalanır? Yazırsan x qram su, 2 vurulsun 18-ə də elə 44,8-dir. Onda x də bərabərdir 36 qram. Sualın düzgün cavabı 81-də eləyəcək B variantı. Baxırıq uşaqlar 82-ci suala. Bu qədər karbon dioksid və natrium peroksid yazırıq. Deməli, natrium peroksid, natrium 2O2. Üzərinə gəlsin karbon dioksid, oksigenin barpası reaksiyası ilə alınır natrium 2CO3, üzərinə gəlsin oksigen. Gəlin əmsallaşdıraq. Deməli, natrium 2-dir, natrium 2-dir, oksigen 4-dir.
Bura bir 3 yazsaq, elə oksigen oldu 6, 9. Yoxsa əmsallaşdırma ilə gedək. Natrium 2, natrium 2, oksigen 4, oksigen təbii ki 5. 7, 6. Bir dənə bax, bura bir 2 yazsaq, bura bir 2 yazsaq, bura bir 2 yazsaq, gəlin görə düzəlir. Oksigen 6, 8, oksigen düzəldi da. Natrium 4, natrium 4, oksigen 4, 8, oksigen 6, 8, karbon 2, karbon 2 düzəldi. 5,6 litr karbon dioksidin, 5,6 litr karbon dioksidin, natrium peroksid neçə litr oksigen? X litr oksigen isə 44,8 litrədə yoldaşlar nə qədər? 22,4 litr. Buradan x bərabərdir. Nə inib? 4-ə bölüb, yox, 4-ə bölməyib. 4-ə bölüb, 8-ə bölüb da. 8-ə bölüb. 22,4-ü yəqin ki 8-ə böləcək. O da neçə eləyər? 2,8 64. Bəli, 2,8. 2,8. Sualın düzgün cavabı 82-də eləyəcək D variantı. Gələk 83-cü sualla. Dissosiasiya dərəcəsi 80 olan bu qədər maddənin 2,5 molun dissosiasiyasından. Bax yoldaşlar, dissosiasiya dərəcəsi, yəni alfa bərabərdir 80%. Maddəsinin 2,5 molun dissosiasiyasından bu qədər maddə. Bax yazıram, XN dəhşət hava istidir. İzah edənə kimi də adam bitər olur. N, X, M müsbət, üzərinə gəlinsin, M, Y, O4, N mənfi. Eləmi? İndi bax yoldaşlar, bunun 1 molu dissosiasiya etdikdə, yəni N plus M sayda əmələ gəlirsə, N plus M saydası əmələ gəlir. Eləmi? İndi, amma bizə verib bunun dissosiasiya dərəcəsi 80%-dir və bu qədər sayda 2,5 molun dissosiasiyasından. Yəni 2,5 molun dissosiasiyasından bu qədər sayda ion əmələ gəlib. Aha. Onda oradan ümumini tapaq biz. Bax, 2,5 molu dissosiasiyasından bu qədər deməli 816 vurulsun 10 üstü 24 bölünsün 6,2 vurulsun 10 üstü 23. Bundan bu gedər, bu 48 eləyər. Burada nə qədər əmələ gələr? Deməli, dəhşət istidir. Burada nə qədər əmələ gələcək? Deməli, 8 mol. Aha, 8 mol deməli əmələ gəlir bundan. Deməli 2,5 molun dissosiasiyasından 2,5 molunun dissosiasiyasından 8 mol əmələ gəlir. Onda buradan dissosiasiya dərəcəsi onda bizə nəyə verib bu? N plus M bərabərdir 8 bölünsün 2,5. O da bərabərdir. Deməli 8-i bölürsün 2,5-ə eləyir 3,2. Aha. Amma 3,2. Amma bizə yoldaşlar bu dissosiasiya eləyəndir da. Bizdən N plus M cəminin ümum 1 moluna görə soruşur da. Onda bizim əgər 3,2-miz bu ümuminin 80%-ni təşkil edirsə, X-a da yazacağıq 100%. Bunu hesablasaq, deməli 3,2-ni vurursan 100-ə, bölürsən 80-ə eləyəcək ümumi 4. N plus M cəmi ümumilikdə 4-ə bərabərdir. Davam edir 84-cü sualla. Molekulunda 3 hidrogen atomu olan doymuş alfatik aldehidin ismi molekul. Alfatik aldehid yoldaşlar. Yəni 3 karbon atomu olan CH3, CH2, yox, karbon turşusu yazdım mən. COH-dır. Yəni ümumi formu nəyə bərabərdir? C3H deməli 6O, C3H6O. Bunun kütləsini hesablayacaqsınız. O da eləyəcək 58. Elektron sayı eynisə aydındır ki, elektron formulda eyni olacaq. Bunun 10 elektronu var. Bunun 10 elektronu, bunun 18, bunun 10, bunun 18, bunun 10.
Deməli eləyəcək 1-dir, 3-dür, 5-dir. 85-ci sualda. O da necə tapırıq? İyonda elektron sayının tapılması yoldaşlar. Elektron sayını tapmaq üçün protondan çıxırıq nüvənin yükünü. Əgər mənfidirsə toplayırıq, müsbətdirsə çıxırıq. O qaydanı da yadınıza salın. Reaksiya daxil olan maddələr kalsium üzərinə gəlsin, deməli oksigen əmələ gəlir kalsium oksid. Bura bir 2 yazırıq. Deməli bura bir 2 yazırıq. Reaksiya daxil olan maddələr 8, reaksiyanın sonunda ayrılan istilik miqdarı 127, karbon dioksidin əmələ gəlmək istəyir. Yoldaşlar, gəlin başlanğıcı görək, məsələni biz bunlardan hansına görə işləyə bilərik? Biz əsas onu tapmalıyıq. Bax, kalsiumdan oksigen hər ikisini bizə verib nə qədər? Başlanğıcda 8. Bir dənə fikir verək. Bunun 40 ilə 32-si reaksiya daxil olursa, deməli 40 ilə 32-si reaksiya daxil olursa, bunun deməli məsələni hansına görə işləyək? Bir dənə baxaq. Hani telefonu hara qoydum? Aha. 40 ilə 32-dirsə, deməli mən bunu 8 götürsəm, 8-i vururam 32-yə, bölürəm 40-a, eləyir 6,4. Bu olar. Niyə? 8 ilə 8-i tam reaksiya daxil olar, oksigendən də 6,4 reaksiya daxil olar, oksigendən artıq qalar. Yox, məsələni əksinə işləsəm, bunun 8-nə görə nə qədər lazımdır? 40-ı vururam, deməli 8-ə, bölürəm 32-yə, mənə lazımdır 10. Amma mənim əlimdə 10 qram kalsium yoxdur, axı əlimdə 8 qram kalsium var. Deməli, məsələni işləyəcəm mən kalsiuma görə yoldaşlar. Məsələni işləyirik kalsiuma görə. Onda bunu silirəm buradan. 8 qram kalsiuma görə işləyəcək. 2 vurulsun, deməli, bunun əmsalını itirdim mən. Bir dənə gözünü. Onsuz da kütlə yenə çox olacaq. Fərqi yoxdur, yenə kalsiuma görə işləyəcək. 2 vurulsun 40-a. Mən orada əmsalı itirdim. Heç olmaz. 2 vurulsun 40-a. Reaksiyanın özündən bir Q desəm. 2 vurulsun 40-a Q qədər istiyə ayrılırsa, 8 qramdan 127 ayrılır. Buradan Q bərabərdir. 80-i vur 127-yə, 80-i vur 127-yə, böl 8-ə, 1270 elədi. Deməli, 1270. Q-nün cavabı 1270. Buradan onda Q-nü sildim. Buraya yazıram 1270. Amma bizdə nəyi soruşur? Kalsium oksid əmələ gəlmək istəyir. Q əmələ gəlmə kalsium oksid bərabərdir. İstilik effektini böl əmələ gələn maddənin moluna. 1270-i də bölürəm 2-yə. O da bərabərdir. Böl 2, 635. 635 sualın düzgün cavabı eləyəcək. Telefonu kənara qoyaq kalkulatoru. Sonra yoldaşlar, 3 valentli burada alüminium ola bilər. Bir dənə başqa heç biri yoxdur. 1-yə gedir A. 2-yə baxaq, 3-ə baxaq. Deməli, dissosiasiya eləyir. 1 valentli olmalıdır. Aydındır ki, natriumla kalium. Gedir D ilə Y. Parçalanmasından 2 valentli magneziumla sink. 3-ə də gedir B ilə C. Bunlar situasiyalardır. Hazırda situasiyalar yoxdur. Yəni yazıb burada sadəcə vaxt itirməyə ehtiyac yoxdur uşaqlar. Siz istəsəz belə yazarsınız. Yəni bu 2020-nin sınağıdır. İçərisində duru sulfat olan 3 sınaq şüşəsindən birinə mis. Misin duru sulfatla reaksiyası aydındır ki, getməyəcək. O birinə dəmir. Dəmir duru sulfatla reaksiya daxil olduqda 2 valentlisini verəcək. Dəmir SO4 üzərinə gəlsin hidrogen. O birisini isə magnezium. Magnezium üzərinə gəlsin duru sulfat turşusu, yenə magnezium SO4 üzərinə gəlsin hidrogen. Və bunları yazarsınız. Yəni rahat suallardır. Həmçinin hazırda 2026-cı ildə bir də deyirəm də, yəni situasiyalar yoxdur deyə birinci qrupda hələ tələb olunan suallar. Bir də bunlara vaxt itirməyək. Keçək indi isə 4-cü qrupun izahlarına.